torpaq uğrunda ölən varsa vətəndir, deyib döyüşlərə yollandı qəhrəman əskər və zabitlərimiz. Döyüşlərdə torpağını canı bahasına qoruyaraq, şəhadətə yüksələnlər də oldu, qazi olanlar da sağ salamat qaydanlardı. Lakin onlar öz qəhrəmanlıqları ilə haqqını ödəyə bilməyəcəyimiz bir hədiyə bəxş etdilər, Qarabağı. Və artıq alnı açıq şəkildə evlərinə dönürlər. O qəhrəmanlardan biri də Şirvan şəhər sakini baş leytinant Əl-Abbas Quliyevdir. O müharibə başlayandan döyüşlərdə öz vətənini yağı düşməndən azad etmək üçün döyüşdü və qalib ordunun qalib zabiti kimi evinə döndü. Və ilk olaraq da bu torpaqlarımız uğrunda şəhadətə yüksəlmiş şəhidlərimizi ziyarət etdi. Allahdan bir daha şəhidlərimizə rəhmət, qazilərimizə isə can sağlığı diləyirik. Hamısına, yəni orada gedənlər könüllü idi, daha doğrusu, yəni seçirdi. Kim getməsir qabağa, kimin imanı güclü idi, ürəklənirdi, gedirdi. Yəni bu uşaqlar həmin o, həqiqətən də imanı güclü olan uşaqlardır. Allah onlara rəhmət eləsin. Amin. Biz də qismət oldu, gəldik. Şükür Allaha. Yəni, bu ailələrdə inşallah ziyarət edəcək. Qismət olsun. Allah rəhmət eləsin. Amin. Sağ olun. Siz rəziyyət sevindir. Amin. Bizə kömək elədir. Həqiqətən də sizin köməyiniz olmasaydı biz heç vaxt qabağa gedənməzdik. Rəziyyət sevindir. Sağ olun. Həm mənəvi cəhətdən, həm də maddi cəhətdən. Çox sağ olun. Allah bir daha rəhmət eləsin. Qazilərimizə də Allah şəfa versin. Amin. Amin inşallah. İnşallah. Onların canını itirənə Allah lənət eləsin. Amin. Allah bəlasını versin. Bunlar torpaq, vətən uğrunda, namus üçün də gedib. Ancaq onu, həmin adamlar var, ən axmaq şeyə görə öləcəklər inşallah. Kim itirsə, hörmət qoymasa bunlar. Allah kömək.